Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala eşrefil enbiya vel murselin vel akibetu lil muttaqin ve la udvana illa ala zalimin. Rabbi şrah li sadri ve yessir li emri ve ehlul ugdeten min lisani yafkahu kavli. Emma ba'd. Mühterem Müslümanlar, ilk önce siz selamlayıram. Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Ama sonra bugünkü dersimiz inşallah Nesranilerin keçirdikleri yeni il bayramında tırnağarası yeni il bayramında istifade ettikleri atributlar barədə müəyyən məlumat və bu barədə həqiqətlər barədə məlumatlar əldə edəcək inşallah. Ümumiyyətlə, qərb mənbələrində bu bayram, bu dırnaqarası bayram, nəsranilərin nəzdində, xaçpərəslərin nəzdində Christmas adlanır ki, bundan da məqsəd nəsranilərin, yəni xaçpərəslərin, İsa Məsihin, əleyhissalamın doğuşunun ad gününü keçirmək, yəni ad günü bayramını keçirməkdən ibarətdir. Və bundan da məqsəd, yəni bəllidir ki, nəsranilər 3 ana məzhəbə bölünmüşlər. Bunlar, yəni katoliklər, ortodokslar, yəni pravoslavlar və bir də protestantlara bölünmüşlər. 3 ana məzhəbləri vardır və onlardan da bəzi məzhəbə görə bu bayram, yəni onların bir məzhəbinə görə bu bayram Rəbbin doğuşu bayramı adlanır ki, başqa bir məzhəbə görə isə Rəbbin oğlunun doğuşu bayramı olaraq adlanır. Və görüldüyü kimi hər iki mövqeyi, hər iki məzhəbin də mövqeyi sapıq və azğın bir etiqad üzərində qurulmuşdur. Çünki birincisi, Rəbbin doğulmuş olmasını iddia etmək və ya Rəbbin oğlunun doğulmuş olmasını iddia etmək ən sapıq olan, ən azğın olan, ən zəlalətdə olan etiqadlardan, əqidələrdən biridir. Bu dırnaqarası bayramın əsl adına gəlincə Christmas kəlməsi əslində iki hissədən ibarətdir. Bunlardan birincisi Christ kəlməsidir ki, bunun da mənası qoruyucu və mənasını ifadə edir ki, yəni bu da, yəni İsa əleyhissalam qurtarıcı mənasını ifadə edir ki, bu da yəni İsa Məsihin ləqəblərindən biridir nəsranilərin nəzdində ki, ikinci kəlməsi, yəni kəlmənin daha doğrusu ikinci parçası, hissəsi isə Mas kəlməsidir. Bu da Firouni kəlmədən yaranmış bir kəlmədir. Yəni, qiptilərdən Misirdə yaşayan, Misirdə olan Firounun millətindən götürülmə bir kəlmədir ki, mənası da, yəni milad, doğum mənasını ifadə edir. Necə ki, məsələn, bu kəlmə, yəni Mas kəlməsi Ramzis kəlməsində də vardır ki, bunun da mənası, yəni əsli, yəni oğul, Ramzes kəlməsinin mənası oğul deməkdir ki, onun da əsli, yəni atası Misirlilərin nəzdində, nəuzu billə, Misirlilərin tanrısı Ra olmuşdur ki, onun da ləqəblərindən birini Məsis olmuşdur ki, bu kəlmədə də olan məs kəlməsi məs Christmas kəlməsinin axırında olan ikinci parçasını ifadə edir. Və bunun da belə olması, yəni bu kəlmənin ikinci hissəsinin qiptilərdən
yani Firavun'un milletinden götürülmesinin sebeplerinden biri budur ki, yani Nesraniliğin ilk esirlerinde Kiptiler, yani Ortodok kilisesine, yani dini cihetten müeyyen tesirlerinin olması sebebinden məhz Christmas kelimesinde olan ikinci kelime, yani mas, yani kelimenin ikinci parçası mas kelimesi məhz yani Kiptilerden, yani Firavun'un milletinden götürülmüştür. Bu kelime ümumən Christmas kelimesi müxtəsər olarak doğum günü veya doğum günü bayramı adını yani ifade edir. Yani bunu mənası bu demektir ve bunun da mənası yani Xmas kelimesidir ki bu da yani hem romani dillerde hem de Yunan dilinde olan X harfinden götürülmədir ki bunun da yani Mesih kəlməsi ilə, adı ilə birləşdirildiyi zaman və ya tutuşdurulduğu zaman məhz Məsih kəlməsinin ixtisar edilmiş mənasını ifadə edir ki, yəni Christmas, Christos mənasından, yəni kəlməsindən, yəni bir növ Christmas kəlməsi Christos kəlməsinin dəyişdirilmiş və ya təhrif edilmiş bir mənasını ifadə edir ki, Xristos da bəlli olduğu kimi, yəni Nəsranilərin nəzdində İsa Məsihin adlarından biridir. Bunun da mənası deyildiyi kimi, yəni qurtarıcı, nicat verici və s. mənaları ifadə edir. Görüldüyü kimi bu da şəksiz ki, sapıq bir etiqaddır. Çünki istənilən halda qurtarıcı, nicat verici və s. kimi vəsflərlə yalnız Allah vəsf edilə bilər. Lakin bir məxluqun və ya bir peyğəmbərin və ya hansısa bir kəsin bu cür vəsflərlə vəsflənərək onun üzərindən yəni xuluv edilməsi, şişirdilməsi şəksiz ki, sapıq, azğın və zəlalətdə olan bir etiqadın olmasını ifadə edir. Həmçinin bəllidir ki, İsa əleyhissalamın doğum günü qərb mənbələrində və ümumiyyətlə qədim nəsranilərin, xristiyanların istifadə etdikləri təqvimlərdə heç də yanvarın birinə təsadüf etmir. Belə ki, istər Qriqoriyan, istərsə də Julian təqvimlərinə görə bu hadisə, yəni İsa əleyhissalamın dünyaya gəlməsi günü dekabrın 24-ü gecəsi ilə 25-i gündüzünə təsadüf edir. Yəni bu hadisə, yəni İsa əleyhissalamın dünyaya gəlməsi hadisəsi dekabrın 24-dən 25-inə keçən gecə və 25-i gündüzü baş vermişdir. Bu da təbii ki, onu ifadə edir ki, bunun yanvarın biri olaraq bayram edilməsi və s. əsl təqvimin, yəni düzgün olmayan bir günün bayram edilməsidir. Və həmçinin dediyimiz kimi əvvəldə bu bayramın, yəni Tanrının doğuşu və ya Tanrının evladının doğuşu bayramı kimi keçirilməsi də əlbəttə sapıqlığın, zəlalətin və küfrün ifadəsidir. Bəllidir ki, Rəbbin doğmuş və ya doğurmuş olması əsla və əsla qəbul edilməzdir və bu fikir şübhəsiz ki, Rəbbin kamil sifətlərə malik olmasını ondan məhrum edir və onun da məxluqlar kimi naqis sifətlərə malik olmasını hansısa bir üslubda ifadə edir. Bəllidir ki, müsəlmanlar bu səbəbdən və başqa səbəblərdən bu bayramın keçirilməsindən imtina etməli və bu
bayram, dırnaqarası bayramla əlaqəli olan atributların müsəlmanların etiqadına, əxlaqına, yaşayışına və s. həyat tərzlərinə ümumiyyətlə mənfi təsir edir. Halbuki uca Allah Quranda Rəbbi vəsf edərkən demişdir ki, məsələn, İxlas surəsinin 3-cü, 4-cü ayəsində uca Allah nə demişdir? Demişdir ki, Ləm yəlid və ləm yulad və ləm yəkun ləhu kufuvan əhəd. Uca Allah demişdir ki, o nə doğub, nə də doğulub. Onun bənzəri də yoxdur. Və səhih etiqad, düzgün etiqad onun üzərində qurulur ki, hər bir müsəlman Rəbbin malik olduğu sifətlərə və vəsflərə etiqad edərkən məhz bu cür etiqad etməlidir ki, yəni nəsranilərin etdikləri sapıq etiqaddan uzaq olmalı, Rəbbə doğuş günü və ya Rəbbin evladının doğuş günü kimi belə bayramların dırnaqarası keçirilməsindən imtina etməlidir. Həmçinin nəsranilərin keçirdikləri bu dırnaqarası bayramın atributlarından biri Noel Baba və ya bəzi ölkələrdə Santa Claus olaraq adlandırılan Şaxta Baba adlı uydurulmuş xurafi bir şəxsiyyətin bu bayram ilə əlaqəli olmasının uydurulmasıdır. Yəni, belə bir uşaqlara və s. belə bir hekayələr uydurmuşlar ki, güya uzaq şərqdə, şimal qütbündə Şaxta Baba adlı, Noel Baba adlı bir nəfər yaşayır. Onun zövcəsi vardır, yəni qar qızda onun zövcəsidir. O orada, onlar orada şad, xoşbəx bir saadətli bir həyat sürürlər. Həmişə gülər üzlü, həmişə sevincli üslubda vəziyyətdə yaşayırlar və güya ki, məsələn, hər ilin, yəni dekabr ayının axırlarında o şimal qütbünü tərk edir və başqa məmləkətlərə səyahət edərək uşaqlara hədiyyələr paylayır və s. və bunun evləri gəzərək və bununla da əsas məqsəd nəsraniliyin unudulmasının, yəni xaçpərəst dininin unudulmasının qarşısının alınması, həmçinin başqa qövmlərin nəsraniliyə, xaçpərəstliyə dəvət edilməsinin təzahürüdür. Yəni, Şaxta Baba və uydurulmuş bir obraz olaraq Şaxta Baba və Qar Qızın timsalında nəsranilər, xaçpərəstlər bunu müxtəlif qövmlərə, dünyanın müxtəlif çeşidli cəmiyyətlərinə və qövmlərinə, millətlərinə təqdim edərək bununla öz mədəniyyətlərini, öz dinlərini dəvət edirlər və öz etiqadlarını müsəlmanlar və qeyrilərinin arasında yaymağa çalışırlar ki, bu səbəbdən hər bir müsəlman ayıq olmalı və beləncinə iddialara, beləncinə allanmalara aldanmamalıdır. Öz dininə sarılmalıdır və dininə, etiqadına səhih etiqad etməyə çalışmalıdır. Beləliklə, görüldüyü kimi həm dırnaqarası bu bayramın adı və bu dırnaqarası bayramla əlaqəli olan atributların sapıq bir etiqada, yəni uyğun olduğunu və insanların səhih etiqadının, müsəlmanların səhih etiqadının pozulmasına xidmət etdiyini və nəsrani dininin dünyada yayılmasının
çalışmasını, yəni buna səy göstərilməsini ifadə edir ki, hər bir müsəlman dediyimiz kimi çalışmalıdır ki, bu cür əməllərdən çəkinməlidir. Həm özü, həm də evladlarını, ailəsini bu cür sapıq, azğın etiqadlardan qorumalıdır və dinini öyrənməli və dininə əməl etməyə çalışmalıdır ki, bununla həm özü, həm də ailəsi, həm də evladlarının əqidəsi sağlam və salamat olsun. Və sonda Uca Rəbbimiz Allahı həmdi sana edirəm və Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve selləmə, onun əhli beytinə, bütün sahabələrinə və gözəl biçimdə onların yoluna tabi olanların üzərinə Allahın salavatı və salamı olsun. Əs-salamu aleykum və rəhmətullahi və bərəkətuhu.